2021-2022 tədris ili üzrə qış imtihan sessiyası davam edir. İmtihanların gedişatını izləmək üçün Azərbaycan Texniki Universitetinə media tur təşkil olunub. Media turda təhsil müəssisəsinin İctimai Şurasının üzvləri, mətbuat nümayəndələri və valideynlər iştirak ediblər. İmtihanların xüsusi karantin rejiminin tələblərinə uyğun keçirilməsi, tələbələrin tibbi maska və digər qoruyucu vasitələrdən istifadəsi ilə bağlı məlumat verilib. Bildirilib ki, Azərbaycan Texniki Universitetində qış imtihan sessiyası fevralın 2-sində yekunlaşacaq. Şifahi və test üsulunun aparılması pandemiyadan sonraki dövrdə tələbələrimizin daha çox adaptasiya olmasından bağlıdır. Eyni zamanda elə bir mühit yaratmışıq ki, o mühit kameralar vasitəsindən tələbələrin bir növ onlayn imtihan vermə prosesinə bənzər bir proses aparılır. Tələbələrin üzərindən deyək ki, bir suallar apardıq, deyək ki, suallara nəzər yetirdik. Tələbələrdən deyək ki, biz maraqlanırdıq ki, resurslara əl çatanlıq necədir? Yəni, tələbələrin imtihanlara hazırlaşması üçün əsas vasitələrdən birisi imtihan resurslarıdır, ədəbiyyatlardır, deyək ki, zəruri vasitələrdir, resurslardır. Yəni, bunlardan bağlı deyək ki, maraqlandıq, apellyasiya mexanizmlərindən bağlı.